Salam, hörmətli izləyicilər, yeni səhifədəsiniz. Yazı prosesinin necə ağır, çətin bir proses olduğunu bir yazarlar bilir, bir də diqqətli, əsil oxucular. İri həcimli yazı yazmağın ən azından, texniki baxımdan, yazardan tələb etdiyi enerjini, vaxtı isə deməyə ehtiyac yoxdur. Təəssüf ki, yazarların oxuca çatdırması üçün kitablarını yazını yazması ilə işi bitmir. Bundan əlavə də o bir sıra mərhələlərdən keçməli olur. Yeni səhifənin bu sayında biz həmin mərhələlərdən danışacağıq. Yəni, mövzumuz yazar və oxucu əlaqəsidir. Qeyd edim ki, qonaqlarımız yazarlar Günel Xəzər və Günel Eyvazlıdır. Xoş gəlmisiniz, verilişimizə xoş gəlmisiniz. Çox sağ olun. Günel xanım, qeyd etdiyim kimi bizdə hazırda ədəb mühitdə bu artıq bir danılmaz faktdır ki, yazarlar əsərləri yazmalı işi bitmir. Yəni, nəzərə alsaq ki, yazıda özü bir ağır prosesdir və əsil yazıcı, şair yazılarını kommersiya, qıcıl yaratmaq məqsədilə yazmır. Bir növ belə baxsa, o əsərləri tələbatdan yazır. Mənəvi tələbi. Bəli, belə deyək də, yəni yazmaya bilmir, bəzən belə olur. Bu zaman yazıcıların çəkdiyi o çətinliklər, rastlaşıları, vaxt etkisi, digər enerji, bunlar azmış kimi o görür ki, artıq öz kitabının reklam olunmasını, oxucuya çatdırılmasını və digər bu bir sıra... Hələ ona qədər nəşriyyata gedir, nəşriyyatlarla danışma. Bəli, nəşri olmasını bir sıra belə mərhələrdən geçir. Necə düşünürsünüz, normalda yazıcı və oxucu əlaqəsi olan bu zəncirdə hansı halqasında yazıcının işi bitir? Ümumiyyətlə, mən hesab edirəm ki, yazıcı oxucu üçün yazmır. Düzdür, bu mübahisəli məsələdir. Çox insanlar deyir ki, heç kim özü üçün yazmır, hamı yazır ki, oxunsun. Amma mən, məsələn, o cür fikirləşmirəm. Mən fikirləşmirəm ki, insan yazır ki, onu kimsə oxusun və ona fikir bildirsin. Mən özümü biləndən yazıram və heç vaxt gözləməmişəm ki, kimsə nə barədəsə fikir söyləyəcək. Təbii ki, müəyyən müddət keçəndən sonra, kifayət qədər ətraf mühit tanıyandan sonra, bəzi insanlar var ki, onların fikri sənə maraqlı olur, ədəbiyyatın hansı hissəsinə bu yazını qoyduqları adam üçün bir məna doğurur. Eyni zamanda da baxırsan ki, kitablardır, sən də istəyirsən kitabın olsun. Biz görməmişik, belə deyə bilmərəm, amma eşitdiyimiz qədəri ilə xaricdə heç bir müəllif gedib nəşriyyata yalvarmır ki, məsələn üçün mənim kitabımı çıxartdırın, mən sizə pul verim, yəni bu cür belə bir şeylər olmur. Orada sadəcə olaraq öz kitabı təqdim edirsən, nəşriyyat oxuyur, əgər xoşuna gəlirsə, kitabı nəşr edir və kitabdan gələn gəlir nəşriyyat və müəllif arasında bölünür. Bizdə belə bir şey yoxdur. Bizdə müəllif gedir, əzab çəkib yazdığını, aparı nəşriyyatı verir, üstəlik nəşriyyatın pulunu ödəyir. Sonra da kitablarını verirlər özünə ki, get sat. Yəni ki, bu əslində müəllif üçün çox alçaldıcı hissdir. Ona görə biz kitabımızın satışında tamam fərqli bir sistemdən istifadə elədik. O, biz sistem haqqında danışacaq irəliyən dəqiqələrdə, yəni elə əvvəldən bir sistematik sistem üzrə gedək. Günel xanım, bildiyimiz kimi yazarlar adətən biraz kövrə insanlar olurlar. Onlarda öz kitablarını təqdim etmə, reklam deyə belə doğru dildə, biraz kövrədir səslənsə də gözünə soxmaq qabiliyyəti olmur. Yəni, bu insanların xilqətində belə bir şeylər yoxdur əslində. Amma bugünkü reallıq onu tələb edir yazarlardan. Sizin yeni kitabınız, öncədən sizi təbrik edirik, uğurlu bir kitab olsun. İstərdim elə kitab haqqında məlumat verəsiniz öncə və onun ardınca elə bu prosesi bir qəhrəman olaraq verişimizi bıraq, buyurun. İlk öncə təşəkkürümü bildirirəm sizə. Dəvət eləmişsiniz, ikinci dəfədir Xaçmaz rayonundayım və sizin verilişin qonağıyam. Bəli, bu yaxınlarda kitabım işığızı görüb, yuxumu xeyrək olsun, qanun nəşriyyatı tərəfindən. Birinci kitab layihəsinə qoşuldum. Öz şeirlərimi ora təqdim elədim və redaktor rəyi aldıqdan sonra müsbət rəyi aldım İlqar Fəhmidən və ondan sonra artıq iş getdi. Doğrusu, heç nə ilə maraqlanmamışam, nə tirajı, nə qiyməti neçə olacaq, ancaq şeirlərimi təqdim etmişəm və doğrusu, çox rahat bir işdir, amma təkcə ilk kitabı olanlara aiddir. İstəyərdim ki, belə bir layihə, davamlı bir layihə olsun ki, məsələn, belə bir rahatlığı ikinci kitabımda da hiss eləyə biləyim. Çünki doğrudan da rahat bir şeydir. Mən öz işimlə məşğul idim, ancaq müəyyən bir müddətdə maraqlanırdım ki, kitabımın işinə yerdədir və səhələ mənim, yəni işim ancaq bundan ibarət olub. Təşəkkür eləyirəm qanun nəşriyyatının rəhbəri Şahbaz Xudoğluna da, bu işdə zəhməti olan insanlara da, korrektora, redaktora və s.
Aslında biz verişdən əvvəl söhbət zamanı belə bir məsələ üzə çıxdı. Yəni bizim üçün Azərbaycanda hazırda nəşriyyatlar arasında və yazarla nəşriyyat arasında olan bu əlaqədə ən uğurlu layihələrdən biridir birinci kitab layihəsi. Amma bu Azərbaycanda belədir əslində. Yəni orada olan nəşr olunan nəşr qaydaları bizdə belə yazışı üçün ən uyğun variantdadır. Amma əslində belə də olmalı deyil. Çünki burada da yazıcı, Günay xanım, istərim siz bu məsələyə münasibət bilirsiniz. Əslində, yəni yazar yazdığı şeirdən, yazıdan qanara almalıdır. Çox azdır, əlbəttə almalıdır. Məsələn, qanun nəşriyyatı, əgər müəllif ona ilk kitabda gətirirsə tutalım şeirlərini, sadəcə 10 kitab təqdim edir və səhv eləmirəmsə bir neçə kitabı 50% ilə. Müəllif öz yazdığı kitabı 50% ilə almalıdır. Yəni, bu mənim üçün gülməlidir. Almalıdır, o demək deyil məcbur. Yox, məcbur, yəni ki, işləyir. Ala bilər, yəni də bu da. Əgər ehtiyac varsa almağa, onu 50% ilə almalıdır. Yəni, mən bunu qətiyyən qəbul eləmirəm bu fikri. Çünki müəllifin kitabıdırsa, ümumiyyətlə əvvəlcədən mən götürüm ki, tutaq mən şeirlərimi verim və ona hansısa bir dizayner, hansısa bir üz qabığı qoysun. Mən o şeir, o kitab, məsələn, indi Günəlin öz fikri var, ola bilər ki, olay al yanaşır belə şeylərə. Mən məsələn üçün dizaynerin üstündə dəy, hər cür əlimdən gələn eləyərim ki, ürəyim istədiyini versin mənə. Mənə ideyanı soruşublar, necə görürsən kitabın özünü məsəl üçün? Mən deyirəm, belə olsun, fon belə olsun, işıq belə olsun. Ancaq bu. Qalanı isə son təqdim elədilər, mən də çox bəyəndim. Yəni ki, bəyəndisə, o başqa məsələdir. Amma məsələm üçün bəlkə bəyənməsəydim, bəlkə növbəti nəsə hazırlanacaqdı da. Amma mən bəyəndim ilk dəfə. O mən elə bilim, ümumiyyətlə sizdən soruşdum fikrimizi ki, əgər müəllifin kitabı çıxırsa, o kitabdan sadəcə 10 kitabına təqdirimi, bu müəllifin, necə deyim, əməyinə saygısızlıqdır, hörmətsizlikdir. Amma gəlin bir məsələ diqqət yetirək, təkrar olaraq qayda bu məsələ ki, Azərbaycanda yenə də yeni yazar üçün, gənc yazar üçün, belə deyil, ilk kitabı nəşr olunan bir insan üçün ən uğurlu bir versiyadır, elə yəni qanun nəşriyyatının birinci kitab layihəsidir. Yəni, sözsüz, əlbəttə ki, tam razıyam. Amma ki, yenə deyirəm, ilk kitab üçün ola bilər maraqlı layihədir və o... Amma mənə elə gəlir ki, elə digər kitablarda da tətbiq olunur. Yəni, orada 50-50-yə ödənilir, nəsə belə bir şey. Çox o həddindən artıq təfərrüatlarını bilmədiyim üçün. Amma qanun nəşriyyatının təbii ki, Azərbaycan ədəbiyyatının son dövrlərdə verdiyi töhfələr danılmazdır. Yəni, çox dəstək olurlar. Yəni, belə deyək, ədəbiyyatı tanınan, canlandırmaq, onların az rolu yoxdur onda. Onu heç kim dana bilməz. Əsas məsələ də təbii ki, oxucu da oxucu olarsa, hər bir şey qaydasına gedər. Heç bir nəşriyyat da, təbii ki, qazancı əgər bunun olarsa, artıq dərəcədə yazarları istismar eləməz təbii ki. Oxucu olarsa da biraz belə mücərrət anlayışdır. Oxucuların olması üçün də sadəcə olaraq anaların uşaqlarına oxu deyə öyrətməyə lazımdır. Başqa ona bir dəhşətli yeni bir şey lazım deyil. Anaların evladlarına, tək anaların yox, ataların da evladlarına uşaq vaxtından oxuma mədəniyyətini aşılamaqları lazımdır. Bunu məktəbdə müəllim eləyir, yəni ki, amma ki, evdə valideynlər eləmir, ona görə də uşaqlar oxumurlar. Əgər evdə uşaqlıqdan o vərdiş yaransa, ömür boyu insanlarda vərdiş qalacaq. Və nəticədə o həmin övlad da böyüyü bir ana olur, bir ata olur, o da övladını təbii ki, demək, oxu. Necə görür, belə də öyrədəcək. Buyurun. O övlada demək ki, oxu, yaz, o bəsit bir şeylərdir, o heç vaxt uşaq gördüyünü eləyir. Əgər evladın yanında kitab açıb oxuyursansa, yazı yazırsansa, o səni mütləq şəkildə təqlid eləyəcək. Bəli, tam razıyam. Uşaq gördüyünü eləyir və yaxud mən əgər oxumuramsa, necə evladımdan tələb eləyə bilərəm ki, ged oxu kitabı. Bəli, çox maraqlı. Bu bir çox uğurlu müqayisə olmasa belə, bu biz nəyə bənziyir? Bəzən ata siqaret çəkir, övladını da siqaret çəkmək çox zərərlidir bu. Yəni belə bir şey təxminən, çünki özün oxumadığın halda övladını məcbur edirsən, o da baxır ki, əgər ondan əlavə maraq yaratmaq lazımdır. Bilirsiniz, o indi çox gözəl şəkilli kitablar çıxır. Məsələn, əgər bir uşaq görürsən ki, baxır bir cizgi filminə, deyirsən ki, kitabda başqa cür idi. Bilirsən, kitabda bu belə-belə-belə. Onda maraq oyanır və istər-istəməz bir ki, bəs orada necədir? Mən onu da bilmək istəyirəm. Ən azından uşaqda kitabın maraq yaratmaq lazımdır. Amma Günay xanım çox düzgün vurğuladı ki, uşaqlar valideynlər nə edir, onu təqlid edirlər. Evdə sən kitab oxumursan, uşağından onu tələb eləyə bilməzsən. Bir növbət sualım da onunla əlaqədəsini cavablandırmış olduz. Təqdim etmədən də çox şey asılıdır. Quru-quru kitab oxuyun deməyinə heç kim kitab oxumaz. Bizə reklam insanları mütaliəyə cəlb edən reklam çarxları, digər təbliğat üsulları da bu üsullarda bir bozluq hiss olunur. İnsanı cəlb eləmir heç nə. Ona görə də oxumağı o yollarına yox, bir fərqli üsullarla Türkiyə təcrübəsindən
irəli gələn məqamlara diqqət etmək olar. Bizdə axı yoxdur elə şirkətlər. Bizdə nəşriyyat o işlə məşğul olmur. Yəni nəşriyyatın xüsusi marketinq bölməsi yoxdur. Yəni kitabların paylanması və yaxud da belə deyim də reklam olunması elə bir mən elə gəlir heç bir nəşriyyatda belə bir ayrıca qurum yoxdur. Müəllif də marağında deyil. Çünki əlavə vəsait deyil, kitaba nə qədər vəsait çıxır. Ona görə də ki, yəni belə sırf kitabların reklam PR-ı ilə məşğul olan yeganə mən məsəl üçün bildiyim Ali və Nino kitab evidir, Bakı kitab klubudur. Onlar əllərindən gələni eləyirlər. Facebookda səhifələri var tutalım. Onlar nələrsə eləyirlər. Amma ki belə deyim sırf kitabların onlar da televiziya səviyyəsində çıxa bilmirlər, ölkə yaymana bilmirlər. Elektron səviyyədə sosial şəbəkələr vasitəsilə yəni onların gücü o qədər çatır. Yeganə nəşriyyatındır. Mən elə gəlir ki yaxşı bir belə deyim PR menecer olsa və yaxud yaxşı bir necə menecment kənarda bir yeri olsa ki sırf kitabların satılmasına bağlı məşğul olan reklam agentləri olsa, onlar da məsələn hər şey zəncirvari sürətlə bir-birinə bağlıdır. İndi televiziya deyirik, amma vəziyyət elə qurulub ki başqa şeylərə ehtiyac var, nə bilim, bəlkə də seriala qoyulan pullar daha önəmli sayılır, nəinki yenə də pul qoyub pul götürmək söhbəti gedir. Əslində serialın da birinci qeyb yazıçıya çatır da, onların yazıları. Bəlkə də inanmırlar ki, kitabdan gələn əslində kitab özündə nəyisə aşılasa, gözəl bir əsər olsa və bilsələr ki, bu ideologiyanı insanlara verməklə nəsə töhfə vermək olar və bundan qazanılan pul da kifayət edə bilər. Yəni onda maraq göstərirlər nədənsə. Mənə elə gəlir ki, yavaş-yavaş formalaşır. Ümid edirəm, bunu ən azından hər insanın özlüyündə, çalışdığı sahədə bu istiqamətdə müəyyən işlər eləməyə çalışsa, yəqin ki, dediyimiz intellektual bir səviyyədə yaranır. İstərdim verişimizin bu anında sizin kitabınız haqqında, yeni çıxan kitabınız haqqında biraz da danışaq. Mən də şeirlər kitabıdır. Biraz məlumat verəsiniz şeirlər kitabı haqqında və bir şeiri bizi. Bəli, şeirlər kitabımda. Bu şeirlər kitabımda son dövrlərdə yazdığım şeirlər, esselər də öz əksini tapıb. Yeni yetməlik dövrünün şeirlərim də öz əksini tapıb. Doğrusu istədim ki, bir kitab şəklində yəni dərc olunsun, bir yerdə yığılsın da şeirlərin pərakəndə qalmasın. Mənim üçün gözəl sürpriz oldu. Şeir də deyə bilərəm. Sonuncu yazdığım şeirlərdən biridir. Səbəb. Hamının uyuyacağı yer torpaq deyil. Necə ki bir buddist tonqalda yandırır atasını, anasını. Dəfn edir küləklərdə. Dağlar onları aşmaq üçün deyil, nələr isə gizlətmək üçündür arxasında. Günəş sənin düşündüyün istilik deyil, nə də işıq. Bədənin nəmini buxarlandırmaqdan ötürüdür. Göydə bulud olsun yenidən yağmağa. Bu dar yoldan bir-birinin ətəyindən tutaraq keçə bilər insanlar. Və ya dəniz üzmək üçün deyil, gəzmək olar İsa kimi üzərində. Əgər onun məndən nəyə artıqdır ifadəsini düşünməsən. Çox sağ ol, çox gözəl bir şairənə baxış var. İfadələr həqiqətən fərqli, alternativ bir düşüncə gördüm mən şeirdə. Minnətdarım, çox sağ olun. Günay xanım, sizdən də bir maraqlı layihə şəklində kitabınız çıxıb və istərdim siz kitab haqqında məlumat verəsiniz, buyurun. Bəli, bizim kitabın adı Şaxsi Qadın Dilidir. Əslində bu kitab Svetlana Turan, belə bir yazarımız var. Yəqin ki, tanıyırsınız. Svetlana Turanın ideyasıdır və Svetlana xanım gəldi ilk dəfə mənə dedi ki, belə bir şey fikirləşmişəm ki, bir neçə müəllif qadından ibarət bir kitab hazırlayaq. Hərəsinin bir neçə hekayəsi olsun kitabda. Niyə mən heç kitab barəsində o vaxt düşünmürdüm də əslində, fikirləşirdim ki, hələ tezdir. Dedim ki, Svetlana xanım, mənim üçün şərəfdir də, yəni hekayələrimi yaraşdırırsınız, öz hekayələrimizi bilməyə, amma ki, o çox bəyəndiyini dedi hekayələrimi və mən də razılaşdım. Ondan sonra Mətanət Vahid, Samirə Şirəf, Reyhan Yusif qızı bizə qoşuldular və 5 müəllifin bir yerdə kitabı hazır oldu. Biz çox fikirləşdik ki, bu kitabın satışınla bağlı necə eləyək? Məsələn üçün, bu kitabın biz tutaq ki, hərəmiz düzdür, hər birimiz məişət qayğılarımız var, işə gedib gəlirik, tutaq ki, hər birimiz işgüzar qadınlarıq. Amma ki, ya heç birimizin konkret sırf bu kitabın reklamına ayırmağa vaxtı yoxdur. Ona görə biz belə qərara gəlirik. Həm də ki, bu bilirsiniz, müəllif üçün biraz alçaldıcı prosesdir, biraz yox, xeyli. Yəni, bu kitabı satıb, onun əvəzində pulu götürmək, yəni o prosesi mən heç cür təsəvvür eləyə bilmirəm. Orada insan ki, yazarı görə bilmir o prosesdə. Mən özümü o obrazı qətiyyən heç vaxt görməmişəm. Yəni, yenə Svetlana xanım belə bir təklif elədi ki, Bakı kitab klubu var.
bizim kitabımız Apostrof nəşriyyatında çıxıb. Yəni onların Bakı Kitab Klubunun nəşriyyatından çıxmıb da. Yəni amma biz getdik onlarla danışdıq. Bilirsiniz ki, onlar bir çox mağazalarla əməkdaşlıq edirlər. Öz kitablarını mağazalara təqdim edirlər. Üstəlik özləri də satışla məşğuldurlardı, kitabların satışıyla və belə qərara gəldi ki, müəyyən faizlə onlar bizim kitablarımızı satacaqlar, mağazalara paylayacaqlar və ondan sonrakı belədir. Yəni ki biz götürüb hər hansısa bir mağazaya gedib demirik ki, bizim kitabımız var, biz burada bu kitabı qoymaq. O işlə, belə deyək, bizim reklam menecerimiz Bakı Kitab Klubudur və sağ olsunlar, yaxşı, bu yaxında da broşuraları çıxıb, orada bizim kitabımızın da şəklini əlavə ediblər. Amma ki, təbii ki, çox zəifdir. Kitab avqustdan bəri çıxıb, 1000 tirajla çıxmışdı da bizdə. Amma demək olar ki, heç 300 kitab satılıb ya satılmıb. Yəni bu reallıqdır, təhsildə deyil, bu ümumi reallıqdır, kitab satışına bağlı olan reallıqdır ki, Azərbaycanda... Amma bir az da bir söz deyim ki, yazarların özündə də tənbəllik olur da. Yəni, düz deyil, onun yazarın, yaradıcı insanın vaxtı da olmur, çox vaxt həvəsi də olmur məşğul olmağa. Tutalım, biz Park Bulvarda bir imza günü elədik, kitabı hələ təqdimat eləməmişik, sadəcə imza günü elədik və ancaq həmin gün 110 kitab satıldı bir günün içində. Əslində, universitetlərlə görüşlər təşkil olunsa, universitetlərə getsək, tutaq ki, 5 xanım gəlsə, tələbələr gəlsə, hər dəfə 100, artıq biz 10 aya demək olar ki, kitabın hamısını sata bilərik. Sadəcə olaraq bu işlə məşğul olmağa deyirəm də, xüsusi bir insan olmalıdır. Bütün bunları, bəlkə də biz əvvəldən belə eləməli idi ki, sırf reklam agentimiz olsun. Çünki bilirsiniz ki, xaricdə istər aktorların, istər müğənnilərin, həmçinin də yazarların reklam agenti olur. Yəni onların agenti olur ki, hansısa yazar götürüb yazısını getmir, onun agenti götürür yazısını və öz yazıcısının gəlirindən sonra orada maaşını alır. Bizdə də belə bir şey olsa, əslində çox maraqlı olar, həm də rahat olar. Qeyd olunan yollar kitab satışına bağlı, təbii ki, bunlar özəl bir istiqamətlərdir, amma əslində əsl reallığı da biraz fərqlidir. Yəni, təbii ki, yaxındır bir-birinə kitab satışına bağlı qənaətbəxş deyil, amma istərim sizin fikirlərinizi öyrənək. Kitab satışına bağlı müəllif, nəşriyyatdan, indi sizin nəşriyyatda biz layihə çərçivəsində oldu. Sədəm o prosesi biraz normalda digər gənc yazarların keçdiyi yola diqqət etirək. Siz görürsə də mühitdəsiz, oxuyursunuz, maraqlanırsınız. Yəni, normalda necə olur? Yazdı yazar əsərini və sonra nə edir? Bir ağa dediyim kimi, hal-hazırda o qədər rahatam ki, istəyir kitab satışına, yəni özüm heç bir maliyyə xərcləməmişəm deyənə. Narahat deyilsin. Narahat deyiləm də, yəni o pulu mən əldə eləyəcəyim də olduğu kimi. Ona görə çox rahatam. Bütün kitab mağazalarında kitabım var. Sadəcə olaraq mən fikirləşirəm ki, bəli, təbliğat məsələsi. Mən düşünürəm ki, bayaq Günel xanım da qeyd eləyir, müəyyən görüşlər olmalıdır, istər universitetlərdə. Mən özüm Sumqayr şəhərində yaşayıram. Düşünürəm ki, bir neçə yerdə kitabımın təqdimatı keçirilsin. Bu həm oxucu kütləsi qazanmaqdır özünə, həm kitabını yayımlamaqdır. Həm tanımayanlar tanıyır, kitabı əldə edirlər. Amma əlbəttə ki, mən yazar dostlarımın arasında görürəm, imza günüdür. Yəni imzalamaq və yaxud da gedib qonaqlarla görüşmək qalıb bir qırağda. Yazar özü sanki elə bir ki, kitabını satır da. Yəni, deyim, məqsəd odur ki, o pulu əldə eləsin də, o gəlir mütləq əlinə gəlsin. Amma çox acınacaqlı bir haldır, heç yazara yaraşan bir hərəkət deyil. Çarəsizliyəm, bəli. Bu təqdimata da ancaq biz yazıcı uşaqlarla bir yaşan həmşə deyir ki, biz öz kitablarımızı özümüz yazıb, özümüz oxuyuruq. Yəni ki, təqdimata da bir yazar dostlar gəlir. Yəni ki, çox nadir halda Facebookda məsələn üçün səni tanıyan, arada yazışdığın oxucuların gəlirlər. Adətən təqdimata da elə yazarlar gəlir. Oxuculardan çox yazarlar gəlir. Bu da acınacaqlı halda əslində. Bəlkə də yazıcı özü elə bir imic yaratmalıdır ki, oxucu ondan kitab almaq üçün həvəsli olsun və özünü o qədər tanıtdırmalıdır ki, oxucu can atsın gəlməyə tədbirə. Günel xanım, sizin kitabınızda hekayələriniz də nəşr olunub, amma sizin gözəl şeyləriniz də var. Biz elektron mediada izləyirik, mütəmadi çıxır saytlardan, ədəbiyyat portallarını istərdiyində şeylərinizdən birini öz dilinizdən işləyək. Məmnuniyyətlə. Buyurun. Hərdən yalan can qurtarır, bu qədər dürüst olma. Çəhraya eynəyimi doğrularla sındırma. Birazca yalan danır, məsum, axmaq yalanlar. Məni şikəst eləyir bu vicdanlı doğrular. Bağışlanma səhv yoxdur, sevirsənsə birini. Mərhəmətimə sığın, hərdən bir allat məni. Çox sağ olun, minnətdara, çox gözəl.
Bizim verilişimizdə biz adətən mövzunu paytaxtdan dəvət elədiyimiz bugünkü ədəbi mühitə yaxın insanlarla müzakirə edirik. Onları mövzumuza ədəbi mühitdə cərəyan proseslərin münasibətlərini öyrənirik. Amma verilişimizdə region yazarlarını unutmuruq. Bizim region yazar rubrikamız var. Orada onların yaradıcılığı, şeirləri və digər yazıları təqdim olunur. İndi isə hörmətli izləyicilər verilişimizin region yazar rubrikasını izləyirik. İkinci il Babbı Şabran rayonunun, Keçmiş Təqəsi rayonunun, Qərək kəndində anlı olmuşam, fevralın 26-sında. O da gəlib bugünkü gündə düşüb Xozalının matəminə. Deyir ki, o gün dilə gəldi qaya da, daş da. Tuş oldu güllüyə körpə uşaqda. Oğullar itirdim mən Qarabağda, Xozalıda ərif yandırır məni. Kim idi ovçular, nə idi bu ov? Anamız, bacımız qoyuldu girov, qəhrəman oğlumuz Tofiq Hüseynov, Xozalda əlif yandırır mən. Öldü nənələrin ölməz nağılı, elimiz, obamız qalıb dağlı, Qubatlıda əliyar kimi oğlu Xozalda əlif yandırır mən. Hələ çox aylarla, çox illər ötər, fələgin zülmü bəs elər, yetər, qardaşım Zöhrabın ölümündən betər, Xozalda əlif yandırır mən. Vaxt gələcək ki, Xozalda bizim bayrağımız sancılanda, mən görməsəm də nəvələr görəcək, onu bilirəm. Hasansı olacaq, Azərbaycan belə gedməyəcək. Azərbaycan elə yeganə ölkədir ki, axırında can bir dənə bandadır. Bir dənə Respublikanın dövlətinin axırında can sözü yoxdur. Bir dənə Azərbaycandadır. Çünki biz can olmuşuq, canımızı da belə-belə olmuşuq nizamda belə. Uzun müddət sürücü işləmişəm, nəsə başqa işlər olub, müğənni olmuşam cavanlıq illərimdə, şair adı almışam, nəsə mənə belə şair kimi tanıyıblar, mən özümü şair kimi tanımıram asılı. Çünki mən şairlərin qabağında xəzalət çəkərəm, dahilər var qabağım. Bir şair deyil, biz indi belə də yazırıq, pozuruq, nəsə əlimizdən gələn eləyirik bu xalçı. 14 yaşımdan şiir yazdım, 14 yaşımdan, 61 yaşım var. Mənim kitabım da var, disklərim də bıraxılıb. 2500 dənə şeirim, qəzəlim var, mənə bütün Azərbaycan yarısı tanıyır. Mən xalqım üçün ölümə də gedirməyə hazır olamam. Bugünkü günümdə də gedirəm, bu dəqiqə çıxıb hara lazımdır, mən gedirəm. Desinlə Qarabağa mən birinci gedirəm, götürürəm silahımı da gedirəm. Mən şeirimi, mən oturub ömrüm boyu fikirləşmişəm ki, bütün dünyanı oxumuşam da demək olarla. Firdosunu oxumuşam, Shakespeare oxumuşam, Byron oxumuşam, Hopper oxumuşam, mən də Sədi, Hafiz, Ömər Xəyyam, adam qalıb ki oxumayam, özümüzə isə tanıdılacaq. Mənə çatıb ki, vaxtında gəlmədim bu dünyaya mən. 30-40 il qabaq gələydim Allah, qoşulub Cavidə, Əhməd Cavada, Sibirin çöllərində öləydim Allah. Hanı müşviqimin, hanı məzari? Gedim səcdə edim, ziyarət edim. Kimlər pus eləyib bu arzular, axı mən kimlərə şikayət edim? Dahı xəqanilər görüb bu ölkə, Kərbəlada yatır Füzuli ancaq, bürüsə dünyanı buludla körgə nizami ömürlük işin salacaq. Qiyməti bilinməz də gəlli sözün, hamının qəlbində söz şüarı var. Dolanın başına anam Təbrizin, çünki şair oğlu Şəhriyarı var. O vəsb eləyibdi neçə gözəli, bəzən meydanlar da durub ayağa, neçə gözəl şehri, neçə qəzəli çayxanada yazı Əliyana. Ora qalaltıdı, bil yenə onu. Onda da bir qəmli yetim eyvaz var. Yaşasın ay dostum Azərbaycanı, çünki şair oğlu Məmməd Ərazı var. Deyir, yağış yağar, yaz yağışı.
yağay yağış. Yağ cinansan sənə əhsən, sənə alqış, yağay yağış. Yağ cinansan bu çöllərə, səmənlərə yağ cinansan. Susuzluqdan boynum bükən çeylərə yağ cinansan. Yağ cinansan, arzulara, diləklərə yağ cinansan. Məhəbbətdən alovlana ürəklərə yağ cinansan. Yağ cinansan, yağa yağa İsland cinan paltarımı. Qaytar mənə gəzilikdəki öz əhdimi, ilqarımı elə yax ki, qoy istansın əlimdəki qələm, varaq. Yadımdadır necə yağdım biz 30 il bundan qabaq. Elə gözəl yağmışdın ki, islanmışdı yüz gözümüz. Oturmuşduq qal altında, bir paldın altında biz. Sən yağdın da damcılar səpilir üzümüzə. İkimiz də istəmirdik, durub gedək övümüzə. Qorxurduq ki, durub getdik, xələr gələr sevincimizə. Sən elə bir şeysən ki, sən elə bir nəğməsən ki, ağzın yoxdur, dilin yoxdur. Necə deyim biləsən ki, sən yığanda yamaclarla düzənlərə can verirsən, əkinlərdə sümbüllərin damarına qan verirsən, yağay yağış. Qurban olum, səhərəzən yağ yanasən, dayanmadan qalatıdan, şəhərəzən yağ yanasən. Yağcınan ki, Giləzədə şoran düzlər sizə qatsın. Bu ölkə ilə bu diyardan qüsusə kədər uzaq qatsın. Yağa yağın nə olar ki, xəbər apar sevgilimə. Aman gündə bu halıma, bu günümə ona demə. Dögə-dögə pəncərəsin, deyinən ki, gəlib diyaz. Qal altında həsrət ilə şirəli ilə yol gözləyir yetim eyvaz. Şairin hünəri satıb bədahətəndir. Bədahətən. Siz gəlmişsiniz çəkilişə Eyvaza. Eyvazın da üzü düz gedir yaza. Bir də məndən salım aparın xasımızı, mənim başqa deyən sözüm yoxdur ki. Günay xanım, biz kitabın nəşrdən öncə və nəşrdən sonra reklam olunması haqqında danışdıq və siz qeyd elədiniz ki, broşurlar çap olunur və eyni zamanda sosial şəbəkələrdə cəlb olunan insanlar təqdimatlara. Bu qeyd olunan vasitələr adətən bir toplum insanı cəlb edə bilir öz əhatəsinə. Sosial şəbəkələr də eyni zamanda broşurlar, paytaxt əhalisinə adətən regionlarda elə də bu dediyimiz vasitələr inkişafləməyib. Amma televiziyalar bu işə qoşulsaydı və yaxud da radiolarda bu işə diqqət eləsələr, yəqin ki, bu iş daha uğurlu təbliğ olunur. Düzdür, biz ötən verilişdə bu mövzunu müzakirə elədik, əslində, media və ədəbiyyat mövzunun o zaman toxundu bu məsələlərə. Qeyd üzə çıxdı ki, əslində, müzakirə zamanı bizə bəlli oldu ki, mediada olan, əsasən televiziyada olan reklam qiymətləri yüksəkdir və təbii ki, orada olmur. Amma hər halda belə olmazmı ki, yəni, ədəbiyyat verilişlərində və yaxud digər verişlər çərçivəsində təqdimatları falan vermək olar azından, sırf reklam çarxı kimi olmasa da, digər bu üsullarla, yəni televiziya bu işə qoşulsa, proses necə davam edər sizcə? Yəni fikirləşirəm ki, müəllifin ona əgər maddi imkanı çatmırsa, təhsil nazirliyimiz var. Onların istənilən televiziyaya, istənilən nüfuz etmə qabiliyyəti var. Onlar, məsələn, televiziyalara deyə bilərlər ki, tutaq ki, gün ərzində 5 reklam kitabı ayırırsınız. Kitabları siyasını özünüz seçin, tutalım. Yəni, bunu Təhsil Nazirliyi və yaxud da televiziyalar, Mədəniyyət və İncəsənət Nazirliyi baxım. Yəni, bu, necə deyim, əslində, hər bir insanın özü mübarizə aparmalıdır bu işlə, amma əslində, rəhbərliyi, əlbəttə, dəstək olmayandan sonra nə qədər belə Laura dildə desə, çabalıysan, çabala xeyri yoxdur. Gərək yuxardan dəstək gəlsin ki, hansı tutaq ki, istənilən hər hansı bir yazarın limiti olsun ki, olsun. Amma mən sizə bir söz deyim, yadıma düşdü bir an. Vaqif İbrahimoğlunu üzr istəyirəm, rejissor, yox teatrını yaradısın. Nərgiz xanımın bir dənə müsahibəsi var idi. Orada soruşur Nərgiz xanım ki, ay, Vaqif, mən necə eləyək bu camahtı teatra cəlb eləyək də, o da deyir ki, heç nə, isti kondisionerlər qoyaq stullara, biraz zarafat eləyir də, elə bilməz ki. Teatra gəlmək istəyən adam gələcək, ora buzxana da olsa, oranın şəraiti pis də olsa, nə bilim, orada oturmağa masa olmasa da, həmçinin də kitab oxumaq istəyən adam axtaracaq kitab evlərini, yəni broşuralar olmasa da. Mən düşünürəm ki, əslində mənəviyyatı insanlar
mənəviyyatlarını gücləndirməlidir. Yəni estetik zövq, yəni istənilən oxucunu tutaq kitabı açırsa 3 səhifədən sonra ona maraqsızdırsa, onu heç vaxt axıra qədər oxumaq. Əlbəttə ki, əlbəttə ki. O laf kulinariyadaya belə kobud bir müqayisə olsa da, bir var yeməyi elə belə tarılkaya tök gətir qaba, bir də var ki, onun müxtəlif bəzəklər, düzəklər filan verilər. İndi o teatr deyirsə, soyuqda olsa... Nəticə ki, eynidir. Yox, soyuqda olsa... Hər ikisində adamın qarnı doyur. Teatr soyuqda olsa, əlbəttə ki, ora gedməzdir. Oranın da şəraiti yaxşı olmalıdır. Əlbəttə, supermarketləri gözəlləməkdənsə, qoyar da teatrlara... Təbii, sadəcə olaraq, Vahik müəllim, mən o anladım demək istəyirdi ki, insanın özündə olmalıdır, o mənəvi ehtiyac olmalıdır oxumağa. Bir məqamda var, siz qeyd elədiniz ki, istəyən insan axtarıb tapacaq. Amma təbliğatın məqsədi odur ki, insanı da istəyə yaratsın. İstəyən insan təbii ki, edib alacaq onu. İstəyən insanlar azdır ölkədə. Düzdür ki, istəyən insanlar üçün reklam əhəmiyyətli deyil. Nədə üçün tapır, regionda olan insan var ki, buradan durub paylaşıqda... Mühit yaratmaq lazımdır, kitab oxuyan, mənim məsələm üçün çox xoş olur, kitabləşmə bari keçirirlər, gənclər, metroda hamısı bir kitab oxuyurlar, tutalım və yaxud da hər hansı bir kitabla bağlı layihələr, sonra bu yaxında belə bir layihə işitdim, çox xoşum gəldi ki, kitab tutaq verirlər sənə, oxuyursan, gedirsən parkda, qoyursan ston üstündə, skamiyanın üstündə çıxıb gedirsən və kimsə gəlir o kitabı, amma yazırsan ki, filan kəs oxudu bu kitabı, tutalım bir kənarını, sonra sən gəlib oxuyursan, sonra şəhərin hansısa bir yerində, mağazada, marketdə fərqi yoxdur. Haradasa o kitabı unudursan, gedirsən, qəsdən unudursan. Kimsə götürür, onu oxuyur, yenə qoyur. Yəni, beləliklə, tutalım, hansısa bəzi insanlar var da kitab alma mənəvi ehtiyacı var, amma maddi ehtiyacı yoxdur. Maddi imkanı yoxdur. Yəni, o adamlar üçün, o da çox maraqlı aksiyadır. Yəni, amma xüsusi, bilirsiniz, mühit yaratmaq lazımdır uşaqlarda ki, kitab, məsələn üçün, kitab oxumayanlar, onlar üçün maraqlı deyil sənin neçə kitab oxumayanlar. Əgər sənin mühitində bir neçə kitab oxuyan insan varsa, sən onlarla danışanda özü mənlə kasıb hiss eləyirsənsə, səndə o ehtiyac istər-istəməz yaranır, özü məcbur eləyirsən. Gedib hər şey sosial məqamı dayanır, dirənir, belə deyək. Məsəl üçün, ailə qurulanda savadlı insanlar ailə qurmalıdır. Savadlı insanların evlatları da savadlı olacaq, kitaba da maraq göstərəcək. Amma hamı yazıcı oxucu ola bilməz ki, bu bazarda kartofu satan bir adam olmalıdır, yoxsa olmayacaq. Biz hamını cəlb eləyək nə mümkün deyil. Yox, kartofu satan yenə tapılacaq. Və yaxud da təbliğat məsələsi. Gündəlik nəqliyyatdan istifadə edən adamları, istər metro olsun, istəyir avtobus olsun. Bir var, mənim məsələn şəxsin çox pis təsirli, bütün gənclərin gözü ancaq telefona baxır, çox belə dəhşətli bir mənzərədir. Məsələn, mən metroda uzaq bir yol qət eləməliyəm, açıram kitabımı oxuyuram, görürüm maraqla baxırlar. Məsələn, çoxu indi hələ ki bir dəb namilə, məsəl üçün, mən də kitab oxuyuram deyənə səhəri gün bir-ikisi də qoşulur mənə, açır, oxuyur. Mütləq şəkildə mənim təbliğatım onunla ibarətdir və yaxud da öz tələbələrim arasında onu təbliğ eləyə bilərəm, məsləhət görə bilərəm, filan müəllifləri oxuyam. Yəni ki, hər kəs öz sahəsində 10 nəfəri öz arxasıca apara bilirsə, bu artıq böyük nəticədir. Böyük nəticədir, fərdi təbliğat olaraq 10 nəfər, 3 nəfər, 1 nəfər olsa belə, yəni böyük nəticədir bu. Bu məqamda elə də mövzumuza uyğun olmasa da bir məsələni, bir misal gətirmək istəyirəm. Əsasən də bu işdə mütahilədə qadınların olması, qadının mütahilə eləməsi 2-qat, 3-qat əhəmiyyətlidir həqiqətində. Çünki bizim dünyaya örnək olacaq bir şəxsiyyətimiz var, Hacı Zeynalabdin Tağıyev. O öz milyoner olması ilə yanaşı eyni zamanda Azərbaycan üçün gördüyü işlər, bu gün də biz ondan bəhrələnirik. Onun bir sözü var, deyir, bir oğlanı oxutmaqla bir insan yetişdirir, amma bir qızı oxutmaqla biz bir ailəni yetişdiririk. Bu baxımdan yəqin ki, qadınların bu işdə fəal olması daha əhəmiyyətli. Təbii ki, bilirsiniz, savadlı ananın, savadsız ananın uşağı istənilən halda o dəqiqə seçilir. Ünsiyyətdə, fərqi yoxdur, parkda danışanda və marketdə uşaq girib adicə bir şey alanda bilirsən ki, bu uşağın anası nə səviyyədədir. Onu marketdə olan uşağın satıcıdan istədiyini soruşma, istədiyini alma şəklindən başa düşürsən ki, bu uşağın mədəniyyəti nə səviyyədədir və bu uşağın danışıq qabiliyyətini görürsən ki, uşağın anası ona ən azından çəri girəndə salam verməyi öyrədirmi? Yəni ki, əslində mədəniyyət mütaliyyədən gəlirmi, gəlmirmi? Bu da bir az mübahisəli məsələdir. Çünki kifayət qədər savadsız qadın ola bilər, amma çox mədəni ola bilər. Yəni ki, etika qaydalarını bilən insan ola bilər. Amma bu yetərli deyil axı. Ən azından ali məktəbi hər bir qız bitirməlidir. Yəni, bir mənalı şəkildə. Amma təbii ki, bir söz də vardır. Bizdə, bilirsiniz, mən bir ara Xəzər Universitetində işləyirdim, 2 il işlədim orada. Orada bir müəllim var idi, həmişə gəlib
deyirdi ki, məsələn, baxırsan uşağın həvəsi tutaq fotoqraflığadır. Ata gətirib qoyub burada mühəndisliyi oxuyur. Mənim də ömrüm gedir, uşağın da ömrü gedir. Əsəb, stres, niyə? Ortada da bir şey yoxdur. Əslində sırf uşağın diplomu olsun deyə biz deyəsən mövzudan həddindən artıq kənara çıxdıq. Yəni uşağın diplomu olsun deyə onu mütləq universitet bitirməlisən, istəmədiyi bir sənətə yönəltməkdən qoy yaxşı gitaraçı olsun tutaq ki, yaxşı gitarist olsun. Nəinki gedib mühəndisliyi oxuyub heç bir ondan yalandan, yəni müəllimin əsəblərini oynadacaqsa orada. Təbii ki, bunlar nəzərə alınmalıdır, amma ki, savadlı dünya görüşü fərqli olan ananın evladları mütləq çox fərqli və belə deyək də cəmiyyətdə öz sözlərini deyə bilən və ətraflarında, ən azından gələcəkdə həyat yoldaşlarından ünsiyyətdə onları nisbətən rahat olur, çünki onlar bilirlər ki, nəyi necə demək lazımdır. Elə qızlarımız var ki, adicə özünü müdafiə eləyə bilmirlər. O dəhşətdir ki, nə, düşünürsən ki, niyə buna heç olmasa bu şeyin qabağını, bu argumenti niyə gətirmədin? Deyir, bildim ey, amma cümləni qurub deyə bilmədin. İfadə eləyə bilmirlər. Fikrini ifadə eləyə bilmirlər oxumamazlıqdan. Deyəcəyim bir şey, Allah eləsin ki, çox yaxın qonşumuz görməsin efirdə. Yəni, uşaqlar gəlir mənim də yanıma, mən də bir müəllimə kimi onlara kömək eləyirəm. İki evladı var, oğul evladı var həmin o insanın. Yəni ki, iki əsgər böyüyür evdə, iki kişi böyüyür, iki ata böyüyür evdə. Amma o qədər dayaz düşüncəlidirlər. İnan, mən onları rəndəliyirəm. İndi mənim deməyim bir ayrı, o məni gəlir həftədə bir-iki dəfə mən ona kömək edirəm də. Yəni, insana şəxsiyyət böyütmək lazımdır. İstəyir qız olsun, istəyir oğlan olsun. Yəni ki, belə bəsit, primitiv düşüncə tərzi niyə lazımdır ki? İnsan axı heyvan kimi dünyaya gəlməyib. İnsansan da, deməli sən dərindən düşünmək qabiliyyətin olmalıdır. Dərin adam olmalısan. Yəni, yaralı... Düşünməyin nə demək olduğunu bilməyən insanlar var, həyatı boyu yaşayırlar. Əslində biz mövzudan uzaqlaşsaq da, bizim əsas mövzumuz elə ədəbiyyatın kökündə özəyində duran məsələlərdən biri də mütaliədir. Ondan danışdıq. Bəli, yəni elə də kənarlaşmadı mövzudan əslində. İstərdim kitab təbliğatla bağlı, yəni yazılan əsərin gündəmə gəlməsi, oxunması, insanlara, oxuculara eyni zamanda elə ədəbi mühitdə tanınması üçün tənqidçilərin rolundan danışaq. Yəqin ki, bu da danılmaz faktdır ki, tənqidçilərin yazılan əsərə müdaxiləsi nəticəsində oxuna bilər. Ən azından ədəbi mühitdə bu proses aşırdaşa bilər. Ədəbi mühitdən kənara çıxılması üçün elə tənqidçilərin rolu böyüdür. Birinci deyək, təkam verən məqam ədəbi mühitdən tənqidçilərin yazılan yazıya müdaxiləsi fikirləridir. Bu sahədə bir gənc yazar olaraq mən çoxlarla bu düşüncəni bölüşürəm, soruşuram. Tənqidçilərlə bağlı münasibəti necədir? Azərbaycanda hazırda tənqidçilərin işi düzgün qurublarmı? Kitab satışı necə? Kitab, belə deyək, tənqidçilərin rolu da o qədər zəifdir, belə deyək. Çünki bizdə hər şey bayaq qeyd elədimi ki, necə təqdimata tanışlar gəlir. Elə də tanıyırsansa filan kəsə onun kitabı haqqında rəy yazırsan. Tanımırsansa, bilmirsansa niyə də yazasan, tutalım. Xahişlə, minnətlə çoxsu yazdırır, çoxsu pulla yazdırır. Belə fikirləşirsən ki, əslində, yəni ki, tənqidçi təbii ki, havayı işləməməlidir. Təbii ki, tənqidçi, amma ki, obyektiv olmalıdır da, vacib olan odur. Elnarə Həkimovanın bir yazısı çıxdı Azərbaycan poeziyasında, müasir şair xanımlar. Mən Elnarə xanımın adını eşitmişdim bir-iki dəfə. Üzünü qətiyyən heç vaxt heç yerdə görməmişəm. Və bu xanımın, yəni belə deyək də, kifayət qədər mən ədəbiyyatda özümü hələ hesab eləmirəm. Çünki mən hüquq təhsilim, necə deyim, ixtisasca hüquqşünasam. Ədəbiyyata da təsadüfən gəlib çıxmışam, təsadüflərə inanmasam da. Yəni ki, o insan, bu cür ədəbiyyatdan başa çıxan bir insanın mənim adımı çəkməyi, həm də məni tanımadan, mənim üçün böyük bir, necə deyim, sevinç, sürpriz, xoşbəxtlik oldu. Çox sevindim ki, yəni deməli, biri var öz dost tanışlar, məni çox istəyirlər, bir söz deyirlər, bir də var məni tanımayan insan, yəni məni Azərbaycan poeziyasının müasir şairləri sırasına qoyur. Yəni tənqidçi əslində stimul verməlidir və yaxud da bir bariyer varsa yazıçının, tutaq ki, öz yazılarında, tutaq ki, hansısa bir məqamda doğru deyilsə, tənqidçi onu göstərməlidir və yazıcı böyüməlidir tənqiddən. Tənqiddən ya böyüməlisən, ya da o sənə stimul verməlidir, sevinç verməlidir. Əsər, mətin söhbəti var da bizdə. Məsəl üçün, bizdə bəli, imzaya fikir verirlər. Filankəsdir,
heç onu oxumasan da onun haqqında durub nəsə yazmaq olardı. Amma mətnə fikir vermək lazımdır. Bəlkə tamamilə bəlkə heç tanınmayan bir adamdır. Təsəvvüfdən açırsan görürsən necə gözəl fikirləri var. Bəli, bəli, niyə yoxdur kifayət qədər? Bəlkə mən o məsələn o hekayəmi oxuyacaqdı, görəcəkdi çox bərbad bir şeydir. Həqiqətən elə bir tənqid yazacaqdı. Mən xəcalət çəkəcəkdim bir də hekayə yazmayacaqdım. Bir hekayəni oxu, hekayə münasibətindir. Sən tənqidçisən. İstəyirsiniz mən sizə şeir deyim. Ha, buyurun, çox gözəl şeir gəlmiş. 20 yanvar küçəsi, tələbə axını, metroya çatana qədər əl açıb dilənçilər, xeyir dua vermirlər. Bu şəhərdə müasir görünmək çox asandır. Cırıq şalvar, ədalı baxış, kəkilli saç və qulaqcıq. Əsil şəhər adamısan. Hələ ora bax, tozun torpağın içində, siqaretin, maşınların tüstüsündə dönər satır, ölüm satır, hamı alır. Vaqonun bir küncünə qısılıram. Nəzərlərdə böyümək üçün, daha düzü gizlənmək üçün insanlardan. Qarşımda iki sevgili, birinin soyuq əlləri digərinin saçındadır. O saçların, saçlar onun yadındadır. Mən özümü çevirirəm monitora. Reklam, reklam, bu səs, bu küy, dəli eləyər adamı. Durun, saxlayın zamanı, qaydıram. Sakit kiçik məhləmizə, binamızın arxasında qır yığmağa, qara qırı qoxlamağa. Yadımdadır, dizimi qanatmışdım. Anam eşitsin deyə mən ucadan ağlamışdım. Böyümək arzulamışdım. Qədər. Güzel. Günay xanım, qeyd elədiniz ki, kitabın təbliğatında bu klubların rolu da var. Və paydaqda da bu klublar artıq var bir neçə də biz eşitdik. Necə düşünürsünüz bu... kifayət qədər belədir, uğurlu bir yoldur mu bu klubların inkişaf etdirilməsi, bu klublara müzakirələrin aparılması? Əlbəttə ki, ehtiyac var. İstənilən, ümumiyyətlə, bu işdə hamı fəal olmalıdır. Şəhər kitabxanaları, kitab satışı ilə məşğul olan insanlar, hamı maraqlı olmalıdır kitabların yayılmasında, inkişafında və yaxud da öz ideyalarını irəli sürməlidirlər. Məsələn, hansısa bir yığıncaq keçirilsin, oxu zalında məsəl üçün. Yığılsın, iki dənə ali savadlı insan gəlsin, nə bilim, orta məktəb tələbələri olsun, təbliğ eləsin. Əlbəttə ki, hər kəs öz sahəsində bu təbliğata qoşulmalıdır. İstər müəllim, həkim. Bilirsiniz, insanların başı maddiyyata qarşı və belə baxanda hər kəs qazancı düşünür elə hər sahədə. Ona görə ikinci planda qalıb oxumaqda. İstər evladdır, ailəsində vəziyyət çox çətindir. Ona görə onun yəqin ki, oxumağa elə də marağı yoxdur. Amma biz ziyalıların, müəllimlərin, həkimlərin, yazıçıların, şairlərin öhdəsinə çox böyük bir məsuliyyət düşür. Çünki istənilən halda, istənilən istər kapitalizm olsun, sosializm olsun, nə bilim, bundan sonra nə olacaq bir Allah bilir. Yəni ki, bütün məsuliyyət yazarların çiyinlərindədir, onlar aparırlar mədəniyyəti öz qucaqlarında, belə deyək ki. Günay xanım, istərdim sizdən daha bir şey alaq və sonra mövzumuzu müzakirəni davam etdirəcəyik. Sinir titrədən mahnılar dərd ortağıdırlar, qaşınan damarları oxşuyurlar. Şeirlər tarixidir bütün sevgilərin, xronologiyası pərişan. Mənə əzizlərkən dediyinə əsirgə başqalarından, yeni adlar uydur onlara heç olmasa. Səni paylaşıram onsuz da, bəsin deyilmi? Avara. Öpüşürəm yalanlarınla, səni sevdim deyə özümü qınamamaq üçün bəhanə axtarıram, tapmıram. Tapmıram, avara. Çox sağ olun, minnətdarım. Günay xanım, kitabların nəşr olunmasında, yazarların adətən maddi baxımdan gücü çatmır kitab nəşr etməyə bəzən, bəzən digər səbəblər olur. Amma bəzi insanlar olur ki, sahibkarlar, iş adamları bu işə maraq göstərir, yazarlar üçün kitabların nəşr olunmasına kömək edir. Belə şeylər olur ki, Azərbaycanda. Olması yaxşıdır mən azından. Əlbəttə, elə bir şey olsa gözəl olardı. Çünki bu o deməkdir ki, Azərbaycanda iş adamları ancaq pul haqqında fikirləşmir, Azərbaycan mədəniyyəti haqqında da fikirləşmir. Çox gözəl olardı əgər ki, bir sahibkar, bir kitab oxuyan bir insan olaydı. Bəli. Yəni ki, bundan gözəl nə ola bilər ki? Amma ki, əslində bilirsiniz, var, bizdə sahibkarlar var. Şeirə, indi nəsrə inanmıram, şeirə, o gözəl sözlərə aşiq olan sahibkarlar var, ancaq onlar öz, belə deyim, ədəbiyyata olan missiyalarını yazarlara yeyib içmək verməklə həyata keçirdirlər. Ağıllarına gəlmək o yeyib içməyin əvəzində
maddi kömək olsunlar və şair o kitabını çıxartsın. Bəli, sponsorluq etsin. Bəli, sponsorluq eləsin. Və yaxud da o şair tutalım, özü də axı bilirsiniz şairlərin, əsil şairlərin əksəriyyəti çox təvəzzökar olur. Onlar heç vaxt deyə bilmirlər onu ki, yəni dəvət eləyirlər, gedir, sevə-sevə də tutaq onun şeirlərini dildən dilə deyirlər, ondan mənəvi zövq alır, amma heç vaxt demir ki, tutaq ki, bəlkə bu qonaqlığın əvəzində biraz kömək eləyəsiz, filan qədər şeirim yığılıb, onu çap eləyək. O sahibkarlarımız da onu düşünəcək qədər qalan deyirlər, belə deyim. Regionumuzda mən bir kəfə rastlaşdım, onu verdim əslində bu sualı. Çap edirlər, bəzən olur insanlar, düzdür, yüksək səviyyədə, yüksək həcmdə çap nəşr olunmasa da, kiçik həcmdə kömək olurlar yazıçılara, yazarlara. Günay xanım, sizdən də daha bir şey alaq və artıq erişimizin sonuna yaxınlaşırıq. Bu mifologiya dərsinin, mifologiya sayəsinin mənə olduğu təsirinin nəticəsində yaranmış şeirdir. Platonik sevgi və ya səndən qaçmaq istəməzdim. And olsun Pigmalionun əlləri ilə yaratdığı o heykələ. Mən də Həvva nənəmiz tək sümükdən yaranmışam. Ürəyini qorumağı qabırğa tək bacarmışam. Səndən qaçmaq istəməzdim. Heç bir anda anlamadın, niyə qorxdum, niyə qaçdım. Hisslərimi kilidlədim, arzularımı qapadım. Səndən qaçmaq istəməzdim. Nimfaların pərəstiş etdiyi insan, sən güclüsən, sən cəsursan. İstəyinin arxasınca yorulmadan qaçacaqsan, səndən qaçmaq istəməzdim. Məni sənə gətirərdi şuurunda yer etməyim, vücudumdan ayrılmağın, məhəbbəti dərk etməyin. Səndən qaçmaq istəməzdim. Nə qamaşdırdı gözünü? Mənasız bir gözəllikmi? Mənə toxunmaq həvəsi, Zevslə İO əfsanəsi, Səndən qaçmaq istəməzdim. Sən acizsən Allahların qismət yazısı önündə. Mən zəifəm istəyimi bəyan etmək üçün sənə. Səndən qaçmaq istəməzdim. Yol uzundur, mən də uzaq. Hisslərini kola bağla, açıq gözlə gözümə bax. Səndən qaçmaq istəməzdim. Bilmirdim ki, bu sevdanın sonu dəfnə olacaqmış. Apollonun başı üstə, növbəti sevgilər üçün. Şahid kimi qalacaqmış. Səndən qaçmaq istəməzdim. Ağlı şeydir. Çox mağlı deyirəm. Belə gəl, verilişimizin sonuna çatdıq. Mən sizə, hər ikinizə təşəkkürümü bildirirəm. Çox sağ olun, bizim dəvətimizi qəbul edib, verilişimizdə oldunuz. Öz maraqlı fikirlərinizi bizimlə bölüşdünüz. Siz çox sağ olun. Sağ olun, minnətdaram həzrinizə. Buyurun. Hörmətli izləyicilər, beləcə yeni səhifənin bu sayda sona çatdıq. Qeyd edim ki, bugün biz yazar-oxucu əlaqəsi haqqında danışdıq. Unutmayın, hər həftənin cümə axşamı RTV-də yeni səhifə açılır. Bizi izləyin, salamat qalın.